Bütün rayonlarda ət kəsim məntəqələri inşa olundu. Burada məqsəd qanunsuz heyvan kəsimi fəaliyyətinin qarşısının alınması, eyni zamanda istehlakçıların hüquqlarını müdafiə etməkdən ibarətdir. Bu cür kəsim məntəqələrindən biri də ölkənin qərb qapısı sayılan Qazaxda inşa edilib. Qəssablar həmin məkanda bir ay heyvanlarını kəssələr də daha sonra vəziyyət əvvəlki kimi davam edib. Yenə də heyvanlar azyaşların gözü qarşısında kəsilir. Hətta kəsilən heyvanlar həkim müayinəsindən belə keçmir. Space-in xəbər xidmətinin xüsusi araşdırmasını izləyək. Qazaxda qəssablar heyvanı azyaşların gözü qarşısında kəsir. Qazax şəhərində 20 Daşsalahlı və Çaylı kəndlərində olan 8 ət dükanının hər birində eyni mənzərədir. Qəssablar heç nəyə məhəl qoymayaraq insanların gözü qarşısında bıçağını sırıyıb heyvanları kəsirlər. Bu cür işdə isə psixoloji travma alan, həmin ərazidən keçib məktəbə yollanan azyaşlılar olur. Yer olmalıdır, orada kəsilməlidir. Sanitariya qarşı o tərəflərə uyğun olmalıdır. Heyvan kəsmək olmaz uşaqların gözünün altında. Uşaq qəddar ola bilər onda. Bu cür kəsim məntəqələri sahibsiz itlərin qida yeri kimi də az rol oynamır. Kadrlardan da görünür ki, sahibsiz itlər qəssabın heyvanı kəsməsini gözləyir. Antisanitar vəziyyətdə heç bir yoxlamadan keçməyən ət birbaşa satışa çıxarılır. Gün ərzində 100-dən artıq iri buynuzlu heyvanın kəsilməsini təmin edə biləcək. Gördüyünüz bu məntəqə isə qapısı açıq vəziyyətdə, belə deyim, qəssabların üzünü gözləyir. Amma uzun müddət keçməsinə baxmayaraq, bugünə kimi bura bir dənə də olsun qəssab heyvan gətirmir. Öyrəndi ki, kəsim məntəqəsi 5 aydır fəaliyyətə başlayıb. İlk açıldığı gündən 1 ay davamlı şəkildə heyvanlar qayda qanunla kəsilib, laboratoriyadan keçərək sahiblərinə təmizlik sertifikatı ilə birgə verilib. Heç kim gəlmir. Gəlməyəndən sonra da bizə qalmış belə. Əgər heyvan kəsim məntəqəsinə aparılmırsa, həkim nəzarəti də olmur. Nəticədə qəssab istədiyi heyvanı yoxlamadan keçmədən istehlakçıya satır. Bəzi qəssablar isə kəsim məntəqəsinə heyvan aparmasalar da aidiyyət orqanların mütəmadi ətə baxış keçirdiyini deyirlər. Amma qəssablardan sağlamlığa aid sənəd istədikdə isə müxtəlif bəhanələr gətirərək vəziyyətdən çıxmağa çalışırdılar. Onda nə gəldilə bura? Elə dünən gəlmişdi. Həmin həkimlər bugünkü ətə bir rəy veriblər, müvəccəli. Hələ gəlməyib. Gələcək. Dönən üçün asılıb, dönənlər, bax, o bir dənə budur gətiriblər ki, reklam üçün. Mağazin yəni işləyir. Bunu nişandır, sən zakaz edibsən ki, mənim xeyir işim var belə. O da yenə deyirəm, ona boynu ayırmaqdan ötəri kəsim məntəqəsinə. Gərək o pul verir özü, maşın pulu, ödəniş. O deyir, mənlikdir. 5-3 manat verir, belə kəsdirir, aparır. Məsələyə aydınlıq gətirmək üçün Qida Təhlükəsizliyi Agentliyinin Tovuz Ərazi İdarəsindən mövqe öyrənmək istəsək də suallarımız cavabsız qaldı. Hürü Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Space, Qazax.